Halis darçın necə olur, yoxsa darçın adına bizə satılan məhsul nədirsə onu göstərəcəm. Əsl darçın, həqiqətən darçın dediyimiz, bax budur. Yəni, görürsünüz, çövrək, qat-qat, baxın. Görürsünüz, əldə də ovulub gedir, içi də qat-qat, bir neçə qatdan ibarət və ətri də tamamən başqa. Yəni, bizim öyrəşdiyimiz o darçın ətri deyil. Bu tamamən başqa. Qiyməti də fərqlidir. Baxın, qiyməti də tam fərqli, yəni o biri darçından çox-çox baha, ən azı, ən aşağısı 100 manatdır bu darçınların kilosu. Və keçək darçın adı ilə aldığımız bu məhsula. Bu isə kişi gücü istəyir ki, bunu sındırasan. Bu isə darçın adı ilə bizə satılan qabıqdır. Yəni, əslində, bunun da ətri var və biz öyrəşmişik bu darçın dediyimiz bu qabığın ətrini. Amma fərqlidir, ətrilər də fərqlidir. Amma əsl darçın, bax, budur. Bu içi qat-qat olan və kövrək və ovulub tökülür, görürsünüz. Və bunun ətri də tamamen başqadır. Bunu ikinci, yəni əslində bilə bilərsiniz ki, darçın hansıdır. İkinci yoxlanışı isə, yod bütün evlərdə var. Deməli, bu darçın tökəcəyik və bu darçını da tökəcəyik. Bir az da tökək. Yəni, yod elə darçın üzərində qaldı. Yod rəngində də qaldı. Bunda isə, fikir versəz, qaraldı. Yəni, bu artıq qara rəngə aldı. Qıraq hissəsinə baxın, göyərmə, qaralma oldu. Bunda isə elə yod olduğu kimi qaldı. Yəni, mor rəng aldı. Toz üyüdülmüş darçında sınağını aparacağım burada və ona da bax, orada daha aydın hiss olunacaq. Bunun da üyüdülmüşü və bunun da üyüdülmüşünün sınağına başlayacaq və orada hansı saxtadır. Əslində, saxta deyil. Bu da bir bitki qabığıdır, bu da bir bitki növüdür, amma yəni, darçın dediyimiz deyil və burada bir şeydə nəzərinizə çatdırım ki, bu günləri bunun satışı ilə məşğul olan şirkətdə özlərini necə sığortalayır? Deməli, darçın yazır paketin üzərində, böyük hərflə darçın. Çünki biz də gedəndə ilk gözümüzə nə dəyirsə, onu qəbul edir və onu alırıq. Darçın yazılır və altında xırda onun adı, bitkinin adı yazılır. Bu isə özlərini sığortalamaqdır. Yəni, onun nə olduğunu onsa mən deyəcək ki, oraya yazmışdım. Baxardınız, görərdiniz, o nədir. Əslində, o qədər balaca yazılır, biz ona fikir verək yoxdur. Sadəcə, darçın adı ilə alıb istifadə edirik və bizə ən ucuz, bu bir, deyərdim ki, həm də zərərli bir şeydir. Bu damarlara zərərlidir. Bu isə nə qədər istifadə etsək, yəni bizim təzik heç bir təsir etmir, təzik olduğu kimi qalır. Bu isə damarlarda kirəşləşmə əmələ gətirir. Yəni, fərq budur. Alanda diqqətli olun, istər üyüdülmüşü, istər çubuq formasındakı təbiisini alasınız ki, heç bir zərərini görməyəsiniz.